Azerbaycan'da olan bütün ilim talebelerini korusun. Onları fitneden, fitne ehlinden, hasattan muhafaza eylesin. Onları ihlaslı ve sonunda da cennet ehli etsin. Bu gözel meclisimizde ancak halal nimetler vardır. Haram nimetler yoktur. Sual, meğer haram dilen bir anlam mı var? Cevap verin. Hoca Allah bazı şeyleri haram ve bazı şeyleri ise haram halal edin. Mesela bizim meclise içki yoktur. El arasına arak diler, arak. Bizim mecliste hem bu içki yoktur. Aklına geleni danışan insanlar görmeyeceksiniz bugün. Bugün aklını yitirip birbirinden mübahis eden insanları bu mecliste görmeyeceksiniz. Bugün birbirine nalayık sözler deyip bu güzel mecliste hizmet eden insanları alçaltan insanlar görmeyeceksiniz. Bugün aklı başında olan, düzgün fehimli, düzgün ağlı, düzgün özünü aparıp oturuşlu duruşlu bilen insanları yalnız burada göreceksiniz. Hoca Allah içkini insanlara haram edin. Meğer haberlere bakmırız. Ele dünen toy meclisinde dava düştü. Haberlerde geçti ki ben neçe insan yaralandı vesaire. Axı neye göre biz bir şeyin ziyan olduğunu açıq aydın bile bile yine de onu özümüze kabul ettirebilmirik? Niye? İçki bizim milli değerlerimiz değil. İçki bizim mentalitetimiz değil. Müslüman mentaliteti değil. İçki bize bırakılan geldi. Müslüman değilsen, teslim olanan deyirsən. Müslüman sözünün mənası teslim olan deməkdir. Teslim olan kimə? Nəfsivə? Allah'a teslim olan insana Müslüman deyir. Oca Allah Kur'an-ı Kerimdə içkini qəti bir şəkildə haram buyurur. Oca Allah buyurur Ya eyyuhallezina amanu Ey iman edenler İnnemel hamru vel meysur vel ensab Hakikaten içki, kumar, falklar Vel ezlamu ricusun min amelis şeytan Bunlar pisliktir ve şeytanın emellerindendir Fecteni Ondan uzak olun İçkiden uzak olun İçkiden uzak olan insanlar sözsüz ki bu hayatta nicat taparlar. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem ümmetin en hayırlı insanı, yaradılanların en hayırlısı El-Hamru Ummul Haber içki günahların anasıdır diye buyurmuştur. Meğer cemiyetimizde baş veren problemler, davalar içkinin sebebinden yaranmadı mı? Meğer cemiyetimizde baş veren boşanmalar içkinin sebebinden yaranmadı mı? Ama şeytan bize onu güzel bir şekilde gösterdi. İçek, gelin dua edeyim. Ellerini de bu formada içki ola ola kaldırıp Hoca Allah seni hoşbakt etsin, utanmaz utanmaz bu sözleri deyin. Olmaz. Allah'a şükretmek lazımdır ki cavanlar bugün İslam dini kimi güzel bir nimeti kabul edip onu yaşayırlar. Oğurluq etmir, narkoman deyil, içki içmir, yalan danışmır, hak hukuk tapdalamır, böhtan atmır, işte öz müdürünü aldatmır. Bu güzel şəxsiyyət müsəlman adlanır. Bu güzel insanın adı müsəlmandır. Müsəlman olmaq şərəfdir. Müslüman olmak ayıp değil. Müslüman olmak problem değil. Yalnız Müslümanı veya Müslümançılığı veya İslam'ı hayatı boyu, iller boyu, dövürler boyu mahvetmeyi isteyen insanlar var. Hoca Allah buyurur, يُرِيدُونَ لِيُطْفِعُوا نُورَ اللّٰهِ بِأَفْوَاهِهِمْ Onlar öz ağızlarıyla Allah'ın nurunu söndürmek isteyenler. Vallahu mutimmu nuri Allah ise öz nurunu tamamlayar.
Neyi pisdir Müslüman şəxsiyyətini? Gündə 5 dəfə yunur. Neyi pisdir bu cür gözəl bir insan? Yalan danışmır. Aldatmır. Yalnız gözəl şəkildə insanlarla rəftar edir. Nə gözəldir Müslüman şəxsiyyəti. Yalnız hər zaman dediyim kimi Müslüman və İslamı məhv etmək istəyiblər. Sovetlərdə müsəlmançılığı yaşayana molla deyirlər, molla. Bu molladır, deyə ayə ad verirdilər. Səbəb də ki, sözsüz ki, bayaq dediyim ayətdir. Sovetlər dağılandan sonra, Azərbaycan dövləti müstəqilliyi qazanandan sonra artıq mariflənmə daha da geniş bir şəkildə başladı və cavanlar başladı İslam'a gəlməyə. Və artıq molla sözü köhnəldi. İndi isə İslamı yaşayan insana başqa adlar verirlər. İslamistlər və s. və s. və s. Sözsüz ki, bu cahillikdir. Nəyi istir bizim kimi cavanların gündə Allaha 5 dəfə namaz qılmağımız? Nəyi istir? Cəmiyyətimizdə olan cavanların vəziyyəti çox pisdir, həddən artıq. Avaraçılıq, narkomanlıq və s. Nəyi pisdir axı müsəlman şəxsiyyəti? Mən hər zaman özümə sual verirəm. Müsəlman kimi şəxsiyyəti niyə bəyənmirsiniz? Niyə istəmirsiniz? Peyğəmbərimiz sallallahu aleyhi və səlləm müsəlman şəxsiyyətini təsvir edikdə Əl-Muslimu mən səlim Əl-Muslimunə min lisanihi və yədih. Müsəlman o kəsdir ki, o şəxsiyyətdir ki, o insandır ki, onun yanında olan, ətrafında olan insanlar və müsəlmanlar onun əlindən və dilindən əziyyət çəkməsinlər. Məyər istəməzsən mi sən ətrafında sənə əldən və dildən ziyan verən insanlar olmasın? Hamı istəyər. Sənə böhtan atan olmayacaq, sənin dalınca danışan olmayacaq, sənin haqqını yeyən olmayacaq. Bu cür insanı bəyəm sevməmək olarmı? Uca Allah bizi yarattı. Bu həyatda hamımız məxluqu, məxluq yəni yaradılan. Bir dənə bir şey, bir dənə hansısa bir molekul, hansısa bir nəsə göstərə bilərsinizmi? Onun bu dünyada yaradılış səbəbi heç nə, heç nəsizlik, mənasızlıq deyə olsun. Var mı? Yoxdur. Hamız birlik yoxdur. Bəs ən ali məxluq, ağıllı, bütün ətrafımızda nə varsa hamısını düzəldən bir insan mənasızlıq şəklində yaradıla bilərmi? Sual. Cavab yox. Uca Allah buyurur, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا يَعْبُدُونَ Mən insanları yalnız və yalnız və yalnız mənə ibadət etmək üçün yarattım. Yemək, içmək, villa almaq, Range Rover-də gəzmək və s. kimi niyyətlər üçün yaratmadın. Bunlar olsunlar hamısı səndə. Belə bir gözəl söz var. Qoy mal dövlət sənin əlində olsun, qəlbində olmasın. Çünki qəlbində girərsə, artıq orada bir məkan salar. Və bir zaman bankrota düşəndə o qəlbindən çıxdığın halda sənə ziyan dəyər. Məyər ildən ilə infarkt olan insanların sayı artmırmı? Vallahi artır. Hər il insanların ölümü cavanlaşır. Hər il infarkt keçirən insanlar çoxalır. Səbəb cəmiyyətdə marifsizlik, dinsizlik, insanların Allahın dininə bağlanmaması, dünya malına bağlanması. Uca Allah deyir, faiz yemə, riba yemə. Onu yaşayanlar bilir. Həyatında çəkənlər bilir, faizin içində olan insanlar bilir. O necə də murdar və pislikdir. Uca Allah buyurur, Ya yuhəlləzina əmanuttaqullah, ey iman edənlər, ey iman edənlər, ey mən müsəlmanam deyənlər, ey mən Allahı sevirəm deyənlər, ey mən qəlbim təmizəm deyənlər,
İttakullah. Allah'tan korkun. Allah'tan korkun. Bir insan Allah'tan korksa onun üzerinde nezaretçi lazım değil. Onun üzerinde her hansı bir kameranı quraşdırıb, görüm işçim məni aldadır veya aldatmır deyə fikirlər lazım deyil. Lazım deyil. Onu Allah görür. Əgər onu həqiqətən həyatında yaşayırsa, ittəqullah, Allahdan qorxun. وَذَرُوا مَا بَقِيَ مِنَ الرِّبَا اِنْ كُنْتُمْ مُؤْمِنِينَ Əgər müminsinizsə, faizdən, sələmdən, sələmçilikdən, lambaddan və s. kimi pislik əməllərdən çəkinin. Biz bunu özümüzdən demirik. Biz bunu cəmiyyətimiz üçün deyirik. Biz bunu cəmiyyətimizdə yaşayan insanların xeyri üçün deyirik. İslam gözəl bir neymətdir. İslam sözünün mənası salam sözündən gəlir. Salam. Salam sözündən gələn din pis və vəhşi bir din ola bilərmi? Necə Avropa təsvir edir? Mən deyim, nəyə görə İslam'a qarşı belə bir mübarizə gedir? Mən sizə deyim, statistikaya baxsaz Avropa ölkələrində hər gün insanlar dinə gəlir. Xüsusən də cavanlar. Və xristiyan ölkələri müsəlmanlaşır. Misal olaraq İngiltərə, Fransa, gündən günə insanlar artıq gözəl yaşamaq istəyir. Təmiz yaşamaq istəyir. Və buna qarşı qüvvələr var ki, İslamı pis bir şəkildə göstərir. Peyğəmbərimiz çox rəhimli olub. Oca Allah ona وَكَانَ بِالْمُؤْمِنِينَ رَحِيمًا Həqiqətən o müminlərə qarşı mərhəmətli və şəfqətliydi deyə buyurur. Peyğəmbərimiz hər zaman insanlara gözəl davranardı. Hər zaman evin altından keçərdi. Bir Yahudi Peyğəmbərin başına zibil atardı. Hər dəfə. Və bir gün Peyğəmbərimiz görür ki, heç kim onun başına zibil atmadı. Və çıxır yuxarı ki, niyə? Görürsən, nə olur ona? Və gəlir, görür ki, həmin o Yahudi xəstələri. Görün, nə gözəl bir Peyğəmbərin dalınca gedən bir ümməti. Nə gözəl insanın dalınca gedən bir ümməti. Ona ziyan verən, zərbə vuran, pislik edənə Peyğəmbərimiz hər zaman gözəl rəftar edərdi. Hər zaman. İslamı buyur. Terrorizm şəklində göstərən şərəfsizlər, mən onlara çox heyfslənirəm. Ya onlar İslamı bilmirlər, anlamırlar və ya açıq aydın biz Allahın dinini istəmirik və sevmirik və ona qarşı müharibə elan etdi deyə deyirlər. Amma uca Allah, vallahu mutimmu nuri, Allah öz nurunu tamamlayacaq deyə buyurur. Cavanlarımız yenə də İslamdadır. Şükür Allah, içki içmirlər. Narkoman deyirlər. Bəyimiz, elhamdülillah, gündə 5 dəfə Allaha səcdə edən insandır. Gündə 5 dəfə yunan insandır. Dəstəmaz alan insandır. Yalan danışmayan, böhtan atmayan, hirslənməyən, gəzəbləndiyi zaman Əuzu billahi minəşşeytanirracim deyib gedib dəstəmaz alan bir insandır. Mən müsəlmanam sözünü fəxrlə deyirəm. Çünki sən doğrudan da cəmiyyətə ən lazımlı olan insansan. Allah sizləri qorusun, Allah sizləri mühafizə edəsin. Salamu aleykum və rahmetullah.